Ben de göstermişim ki, bak bu evler vardı. Hansı, bu ev boştu. Bəli, bu ev boştu. Sonra? Neyse, neyse de ne bu? Şabran rayonunda nedir bura? Şabran rayonu Qarabağlı qəsəbəsi. Qarabağlı qəsəbəsi. Buranın bəs bu JEK-in müdürü indi haradadır? Burada olur o. Ha, burada burada olmalıydı. Bilmirəm ki, şimdi burada mıdır, yoxdur. Salam qardaş. Necəsən? Allah köməyin olsun. Məcburi köçkün sənə mi olur? Hansı tərəfdən sən? Allah köməyin. Harasından? Özündən. Hə, laf yaxşı qardaş. Burada. Bilirəm, hanı qardaşı yoxdur. Gel, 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 gel. Bunda yaşayan insan mı? Yok, yok. Bu da boştu. Bu da boştu, bu ev de boştu. Yok, yok. Burada neçədən ev boştu? Biri 10 tane var. Bir yəlsi var ama yaşayış yok. Ama iş var, iş var. Düzələcək, düzələcək. Bu da boştu. Aha, bura da boştu. Bu da boştu. Aha. Bu da boştu. Hansı, bu ev de boştu. Bu ev de boştu. Bu da ev de boştu. Ora nədir? Məktəb də ora? Yox, idarəmiz oradır. JEK orada oturur? JEK orada oturur, bəli. Deyə orada oturur? Bəli. Aha. Bax, onun qabağındakı o ev də boşdur. Hansı? JEK-in qabağındakı? Bəli. Öbürsü ev də boşdur. Aha. Öbürsü ev də boşdur. Hansı evdə? Deyə baba.